Yeni yaş mənim üçün təkcə artan rəqəm deyil, azalan ömür payıdır, dərinləşən cizgilərdir, daha yorğun gözlərdir. Zaman susan dil, daha çox danışan ürəkdir. Dərsdir, təcrübədir, kamillikdir. Ən əsası yeni ümid, yeni hədəf, yeni amaldır. Mən artan yaşdan, dən düşən saçdan, dərinləşən cizgilərdən heç vaxt qorxmuram. Mən sadəcə ömrü boş və mənasız yaşamaqdan qorxuram. Bugün də hər il olduğu kimi özümə bir hesabat verirəm. Yaxınlara, uzaqlara baxıram. Kiminsə üzündə səbəb olduğum gülüşləri, kiminsə gözünə doldurduğum yaşları xatırlamağa çalışıram. Sevindirdiyim ürəkləri, qırdığım qəlbləri düşünürəm. Qürurluyam ki, bir ili də öz doğrularıma sahib çıxaraq, yanlış hesab etdiyim heç bir şeyin arxasında durmayaraq yaşamışam və eləcə də əqidəsinə sahib çıxanlara hörmətdə qüsur etmədən, mənəviyyata dönüklərin əllərini sıxmadan yoluma davam etmişəm. Əlbəttə ki, səhvlərim, uğursuzluqlarım, kədərli anlarım, ruhdan düşdüyüm, yorğun hiss etdiyim vaxtlarım da olub. Onları da övladlarımın, doğmalarımın, az, amma çox qiymətli dostlarımın gözlərinə baxaraq toparlamışam. Onlar üçün dayanmadan yola davam etmişəm. Mən bu həyata nə qatdım bilmirəm, amma bu yaşım mənə çox şeylər qatdı. Xoş gəldin, yeni yaşım. Ad günün mübarək, həyatın dolaşıq yollarında azmağa qoymadığım, ruhumun dərinliklərində bəslədiyim o kiçik qız. Ad günün mübarək.